Salam hörmətli izləyicilər, yeni videomuzla biz sizin qarşınızdayıq. Bugünkü videomuzda biz software, yəni proqram təminatı haqqında danışacağıq. Software haqqında əvvəlcə bir məlumat verək. Kompüterə quraşdırılmış bütün proqramlar software və yaxud proqram təminatı adlanır. Kompüterin proqram təminatı dedikdə informasiya malının təşkili və idarə edilməsi üçün istifadə olunan proqramlar kompleksi başa düşülür. Hər bir proqram müəyyən məsələni həll etmək üçün nəzərdə tutulmuşdur. Proqram təminatı sistemini yerinə yetirdikləri funksiyalara görə 3 yerə ayırmaq olar. Bunlar hansılardır? Sistem proqram təminatı, tətbiqi proqram təminatı, instrumental proqram təminatı. İlk öncə başlayalım bir sistem proqramı təminatı haqqında məlumat verməyəm. Sistem proqram təminatı kompüterdə informasiyanın emalı prosesinin təşkili ilə yanaşı tətbiqi proqramlar üçün nəzərdə tutulan normal mühiti təmin edir. Sistem proqram təminatı kompüterin aparat vasitələrlə sıx əlaqədə olduğundan bəzən onu kompüterin bir hissəsi də hesab edirlər. Sistem proqram təminatı 2 yerə ayrılır. Baza proqram təminatı və servis proqram təminatı. Baza proqram təminatı da özlüyündə 3 yerə ayrılır. Əməliyyat sistemi, əməliyyat örtükləri, şəbəkə əməliyyat sistemləri. Servis proqramları isə 4 yerə ayrılır. Kompüterin iş qabiliyyətinin diaqnostikası, antivirus proqramlar, driverlər, utilitlər. Gəlin biz əvvəlcə baza proqram təminatı ilə tanış olaq. Baza proqram təminatı kompüterin ümumi işini idarə edir. Buna daxildir əməliyyat sistemi. Bildiyimiz kimi, əməliyyat sistemi kompüterin əsas hissələrindən biridir. Gəlin əməliyyat sistemi haqqında məlumat verək, qısa bir məlumat. İnformasiya emalının idarə olunmasına və aparat vasitələri tətbiqi proqram vasitələrlə istifadəçi arasında, diqqətli olaq, proqramlarla istifadəçi arasında qarşılıqlı əlaqəni təmin edir. Əməliyyat sistemin əsas funksiyalarından biri informasiyanın daxil etmə, xaric etmə prosesinin avtomatlaşdırılması, istifadəçi tərəfindən yerinə yetirilən tətbiqi proqramların yerinə yetirilməsidir. Əməliyyat sistemi lazım olan proqramı kompüterin yaddaşına yükləyir və onun yerinə yetirilməsinə nəzarət edir. Əməliyyat sistemlərinə hamımızın tanıdığı məşhur Windows əməliyyat sistemini göstərmək olar. Bundan əlavə MS-DOS, Unix, Linux, MacOS, Android, iOS və s. əməliyyat sistemlərini göstərmək olar. Daha sonra bu qrupa daxil olan, yəni baza proqram təminatının digər bir nümayəndəsi əməliyyat örtükləridir. Əməliyyat örtüklərinin əsas funksiyası əməliyyat sisteminə yeni imkanlar əlavə etməkdir. İstifadəçinin kompüter istifadəçinin əməliyyat sistemlərinin əmrləri ilə əlaqəni asanlaşdırmaq üçün nəzərdə tutulmuş sistem proqramıdır. Məsələn, əmr interfeysli əməliyyat sisteminə qrafiki interfeys imkanını əlavə etməklə istifadəçini xeyli asanlaşdırır. Yəni, bu əməliyyat örtükləri nə deməkdir? Əməliyyat sistemlərinin işini asanlaşdırmaq, yəni istifadəçi üçün işi asanlaşdırır. Örtük proqramlarına Norton Commander, X3 Pro Gold, PC Shell, DOS Navigator və s. proqramları göstərmək olar. Daha sonra bu qrupa şəbəkə əməliyyat sistemlərini aid etmək olar. Şəbəkə əməliyyat sistemi nədir? Şəbəkə mühitində hər hansı bir kompüterin resurslarını digər kompüterlərə paylamaq üçün xüsusi proqram təminatının növüdür. Bu proqramlara şəbəkə əməliyyat sistemləri deyilir. Resurs dedikdə hər hansı bir proqram və ya aparat təminatı başa düşülür. Şəbəkə əməliyyat sistemlərinə Unix, Linux, MacOS, IBM LAN, Solaris, Novell NetWare, Windows NT, OS 2, Windows Server 2003 və s. əməliyyat sistemlərini göstərmək olar. İndi isə biz sistem proqram təminatının digər bir hissəsi olan servis proqram haqqında məlumat verək. Servis proqramları istifadəçiyə kompüterdə işləyərkən əlavə xidmətlər göstərir və əməliyyat sisteminin imkanlarını genişləndirirlər. Servis proqram təminatının yerinə yetirdikləri əsas funksiyaları qeyd edirik. İstifadəçi interfeysinin təkmilləşdirilməsi, verilənlərin mühafizəsi, verilənlərin bərpası, xarici yaddaşla əməli yaddaş arasındakı informasiya mübadiləsinin sürətləndirilməsi, verilənlərin arxivləşdirilməsi və arxivin açılması, kompüter virusları ilə mübarizə. Servis proqram təminatı az öncə qeyd etdiyim kimi 4 hissədən ibarətdir. Bunlar hansılardır? Kompüterin iş qabiliyyətinin diaqnostikası proqramları. İlk öncə bu haqda danışırıq.
Bu proqram vasitələri kompüterin düzgün işləməsinə xidmət edir. Bu proqramlara əsasən təsləmə proqramlarını aid etmək olar, yəni bu kompüterin düzgün işləməsini nəzarət edir. Kompüterdə hər hansı bir problem yarandıqda test proqramları həmin istifadəçiyə bildiriş mesajı verir. Məsələn, kompüterin nöron yaddaşında yerləşən POST proqramı bu proqramlara misal göstərmək olar. Daha sonra biz antivirus proqramları haqqında danışa bilərik. Verilənlərin məhv olmaqdan qorunmaq, kompüter viruslarını tapmaq və silmək üçün nəzərdə tutulan proqramlar antivirus proqramları adlanır. Bunun mahiyyətini öyrənmək üçün əslində biz viruslar haqqında məlumatlı olmalıyıq və birazdan mən virus haqqında məlumat verəcəyim. Daha sonra driverlərdən danışa bilərik. Əvvəlki videolarımda yadınızdadırsa kontrollerlə birlikdə danışanda mən driver haqqında da məlumat vermişdim. Driverlər nədir? Bir də yada salırıq. Xarici qurğuların işini idarə edən sistem proqramlarına deyilir. Diqqət edək, bu bir proqramdır. Hər bir xarici qurğunu kompüterə birləşdirən zaman həmin qurğunu kompüterdən tanıtmaq lazımdır və bunun üçün həmin qurğunun driverini kompüterə yükləmək lazımdır. Yəni, biz testlərdə testsiz qarşımıza çıxan çaşdırıcı suallardan biridir ki, kontroller nədir, driver nədir? Kontroller xarici qurğuları kompüterə tanıtmaq üçün bir qurğudur. Lakin driver isə qurğuları kompüterə tanıtan bir proqramdır. Yəni, bunların fərqi driver proqramdır, kontroller qurğudur. Bəzi qurğuların driverləri avtomatik olaraq yüklənir. Bu texnologiyaya plug and play texnologiyası deyilir. Daha sonra biz bu qrupa aid edə bilərik utilitləri. Utilit nədir? Əməliyyat sistemlərinin imkanlarını artırmaq, yeni imkanlar əlavə edən sistem proqramlarıdır. Əsasən, disklərlə iş üçün nəzərdə tutulmuşdur. Məsələn, disklərin optimallaşdırılması, fayllarının idarə olunması və s. Utilitlərin əsas funksiyalarını nəzərdən keçiririk. Disklərin sıxılması, disklərin sürətinin yaradılması, disklərin formatlaşdırılması, disklərin defragmentasiyasının yerinə yetirilməsi, disklərin informasiyanın mühafizə edilməsi, diskdəki nasazlıq zamanı informasiyanın bərpası, arxivlərin yaradılması, şəbəkəyə xidmət. Windows 7 əməliyyat sistemində bəzi standart xidməti utilitlər mövcuddur. Bu utilitlər sistem tools, yəni sistem alətləri qovluğunda yerləşir. Bu xidməti proqramları belə sadalayaq. Disk cleanup, disk defragmenter, system information, system restore, task scheduler. İndi gəlin biz bunların hər biri haqqında məlumat verək. Disk cleanup nədir? Bu proqram diskdəki lazımsız faylları silərək diski təmizləyir. Disk defragmenter bu proqram disklərini optimallaşdıraraq daha sürətli müraciəti təmin edir. Yəni diskləri defragmentasiya adından göründüyü kimi defragmentasiya edərək eyni faylın uzaq məsafələrdəki klasterlərini ardıcıl yerinə yetirir. System information bu proqram əslində sistem haqqında məlumat verir. Yəni information məlumat deməkdir. Yəni sistem haqqında məlumat. System Restore bu proqram sistemi təyin edilmiş vaxta qədər geriyə qaytarır. Məsələn, sistemi bir ay əvvəlki vaxtına qaytarmaq istəyiriksə, bu proqramdan, bu utilitdən istifadə edirik. Task Scheduler bu proqram müəyyən vaxt üçün təyin edilmiş proqramları işə salır. Ümumiyyətlə, utilit proqramları olan verilənlərin arxivləşdirilməsi, sıxılması proqramları verilənləri sıxaraq yaddaşa qənaət edir. Yəni, arxivləşdirmə nədir bizdə? Sanki bir fayl verilib və yaxud qovluq verilib, biz onu arxivləşdirərək yaddaşa qənaət etmiş oluruq. Yəni, sıxlaşdırma ilə biz yaddaşı kiçiltmiş oluruq. Gəlin biz indi az öncə antivirus haqqında məlumat vermişdik və orada qeyd etmişdik ki, kompüterə viruslardan qorumaq üçün antivirus proqramlarından istifadə olunur. Ümumiyyətlə, virus nədir? Bəzi proqramlar kompüterə ziyan vermək üçün nəzərdə tutulmuşdur. Bu proqramlara virus deyilir. Virus digər proqramlara öz başına qoşula bilər, öz sürətini fayllara, sistem sahəsinə, şəbəkələrə və s. yayan və kompüterlərin normal işini pozan xüsusi proqramdır.
Virus, təbii ki, virusların da təsnifatı mövcuddur. Yaşayış mühitinə görə, yoluxma üsuluna görə, dağıtma imkanlarına görə, alqoritmi xüsusiyyətlərinə görə təsnif edə bilərik. Ümumiyyətlə, viruslar özləri yükləyici viruslar olur, şəbəkə virusları olur və fayllı viruslar olur. Gəlin, virusların bir neçə növü ilə tanış olaq. İlk haqqında danışacağımız virus worms, yəni soxulcanlar olacaqdır. Bu növ viruslar özlərini kopyalama xüsusiyyətlərinə malikdirlər. İnternet ya da yerli şəbəkə üzərində kompüterdən kompüterə yayılırlar. Bəziləri zərərsizdir, ancaq sistemdə yer tutur və kompüteri yavaşladırlar. Bəziləri isə zərərlidir və kompüterə zərər verirlər. Trojan virusları. Bu viruslar bulaşdıqları sistemdə yayılmazlar, çoxalmazlar. Trojan virusları onları hazırlayan şəxs tərəfindən idarə olunmaqdadırlar və trojanı hazırlayıb idarə edən adam pis niyyətlə istifadə etsə, qurbanın fərdi məlumatlarını rahatlıqla əldə edə bilər, qurbanın kompüterini idarə edə bilər. Trojan virusları, yəqin ki, tarix oxuyanlar Troya atı haqqında məlumat almış, Troya atı haqqında məlumatınız var. Yəni bu Troya atı vasitəsilə xaincəsinə şəhəri ələ almışlar. Yəni Trojan virusları da bu addan götürülmüşdür. Makro virusları Word, Excel, Access kimi makro istifadəsinə imkan verən proqramları fayllarına keçən viruslardır. Bunlar Word, Excel, Access proqramlarından istifadə edərək hazırladığınız sənədə yerləşir və bu sənədə hər girişdə aktiv hala keçirlər. Boot virusları disketlərin, USB flash disklərin, boot sektor və ya sabit disklərin master boot sektor adlanan X sektoruna sıçrayırlar və çoxalaraq digər kompüterlərə USB flash disklərlə, emailə keçərək və yayılırlar. Tapılması və təmizlənməsi ən asan viruslardandır. Çünki yerləri müəyyəndir. Fayl virusları adından da göründüyü kimi, Excel kimi işləyə bilən fayllara keçərlər. Yəni, bu sırf fayllar üçün ya və bu fayllardan digər fayllara sıçrayırlar. Yəni, bu sırf fayllar üçün nəzərdə tutulmuş viruslardır. Nə qədər fayla sıçradıqlarına bağlı olaraq faylın ölçüsünü artırarlar. Fayla keçən virus proqramı faylın sonunda, bəzən də ortasında ola bilər. Bu viruslar yaddaşda qala bilmə xüsusiyyətlərinə sahibdirlər. Ən təhlükəli viruslardır və kompüterinizi tez sıradan çıxarmaya belə səbəb ola bilirlər. Polimorfik viruslar davamlı olaraq özünü dəyişdirən viruslardır. Tapılması və təmizlənməsi fərqli texnologiya tələb edən virus növüdür. Virus şirkətləri belə virusları özlərinin ən güclü düşməni hesab edirlər. Hoaxlar. Hoaxlar hamının virus kimi tanıdığı, lakin əslində virusu olmayan aldatmacalardır. Bunlar istifadəçilərə çaxnaşma yaratmaq üçün və ya daha sonradan yazılacaq bir virusun təsirini artırmaq məqsədi ilə hazırlanmış ola bilər. İndi isə biz antivirus proqramları haqqında ətraflı danışa bilərik. Yəni, az öncə biz qısaca olaraq məlumat vermişdik ki, antivirus proqramları viruslardan qorumaq üçün nəzərdə tutulmuşdur. Lakin antivirusların da təbii ki, tipləri, növləri, təsnifatı mövcuddur. Gəlin onlarla tanış olaq. Ümumiyyətlə, antivirus proqramları bu tiplərə ayrılır. Filtr və ya keşikçi, detektorlar, həkimlər, müfəttişlər, immunizatorlar və vaksinlər. Gəlin, əvvəlcə biz bu tiplər haqqında məlumat verək. Filtr və ya keşikçi rezident proqram olmaqla təhlükəli əməliyyatlara nəzarət edir. Bu əməliyyatlara aşağıdakılar aiddir. İcra olunan proqram fayllarının dəyişdirilməsi, rezident proqramların yerləşdirilməsi, mütləq ünvana görə diskə birbaşa yazmaq, diskin yükləyici sektoruna yazmaq, diskin formatlaşdırılması. Filter proqramların əsas üstünlüyü ondan ibarətdir ki, onlar təhlükəli əməliyyatları daim izləyir və virusların aktivləşməmişdən əvvəl tapılması ehtimalını yüksəldir. Detektorlar haqqında məlumat verək. Detektorlar nədir? Əməli yaddaşda və xarici qurğularda virusların axtarışını təmin edir. Həkim antivirus proqramları.
Bu virusların aşkar edilmesine ve zararsızlaştırılmasına imkan verir. Bu antiviruslara çok geniş yayılmış iTest, Dr. Web ve Norton antivirus programları aittir. Müfettiş programları, yani antivirus programı, katalogların, programların, failların ve sistem sahələrinin məzmununu yaddaşda saxlamaqla dövrü olaraq cari vəziyyətlə ilkin vəziyyəti müqayisə edir. Müfəttişliyin üstünlüyü ondadır ki, proqramda dəyişiklik etmək istəyən virusları tapmaq xüsusiyyətinə malikdir. Müfəttişə proqramını göstərmək olar, misal göstərmək olar. İmmunizator, yəni immunizator da və yaxud vaksinlər demişik biz buna, adından da göründüyü kimi, özü rezident proqram olmaqla bir çox virusları vaksinləşdirərək yoluxmanın qarşısını alır. Ən geniş yayılmış antivirus proqramları olacaq iTest, Dr. Web, Dr. Solomon, Norton antivirus, Panda, Kaspersky antivirus və s. Yəni, şəkildən də bir çoxlarının adları göstərilir. İndi isə biz tətbiqi proqram təminatı haqqında danışa bilərik. Ən çox istifadə olunan, yəni istifadəçilərin ən çox istifadə etdiyi proqram təminatıdır. Yəni, bura nələr aiddir, biz birazdan qeyd edəcəyik. Əvvəlcə qeyd edək ki, tətbiqi proqram təminatı nədir? Tətbiqi proqram təminatı istifadəçinin hər hansı bir məsələni həll etməsi üçün yaradılır. Yəni, birazdan proqramları gördükdən sonra biz artıq başa düşəcəyik ki, nəyə görə hər hansı bir məsələnin həll edilməsi demək istəyir. Tətbiqi proqram paketləri istifadəçi tərəfindən həll edilən məsələnin avtomatlaşdırılması üçün çox güclü alətdir. Praktiki olaraq istifadəçinin informasiyanın emalında prosedurları necə yerinə yetirilməsindən bilməkdən azad edir. Tətbiqi proqram paketlərinin belə bir sxemini göstərək sizə. 4 yerə ayrılır. Ümumi təyinatlı, yəni universal, üsul yönümlü, problem yönümlü, qlobal kompüter şəbəkələri. Ümumi təyinatlı, yəni universal proqram tətbiqi proqramı təminatlarına bunlar daxildir. Mətn redaktorlar, elektron cədvəllər, nəşriyyat sistemləri, təqdimat proqramları, tərcümə və lüğət proqramları, mühasibat proqramları, verilənlər bazasını idarə etmə sistemləri, İnteqrallaşdırılmış paketlər, case texnologiyası, ekspert sistemləri və süni intellekt. Üsul yönümlü tətbiqi proqram paketlərinə daxildir. Riyazi proqramlaşdırma, şəbəkəli planlaşdırma və idarə etmə, kütləvi xidmət, riyazi statistika. Problemli yönümlü tətbiqi proqram paketlərinə daxildir sənaye sahəsi, qeyri sənaye sahəsi, xüsusi sahələr. Gəlin, indi bunların hər biri ilə ayrı-ayrılıqda tanış olaq. Ümumi təyinatlı tətbiqi proqram haqqında məlumat verəcəyik. Nədir bu tətbiqi proqram paketi? İstifadəçinin funksional məsələlərinin və informasiya sistemlərinin hazırlanması və istismarının avtomatlaşdırılması üçün təyin olunan universal proqram məhsuludur. Ümumi təyinatlı tətbiqi proqram paketlərinə ilk olaraq mətn redaktorlarını qeyd etmişdik. Yəni, mətn redaktorları hər birimizin ən çox istifadə etdiyi proqramlardan biridir. Mətnli informasiyanın emalı üçün istifadə olunur və əsasən bu funksiyaları yerinə yetirir. Mətnin fayla yazılması, simvol, sətir və mətnin yerləşdirilməsi, silinməsi, əvəz olunması, orfoqrafiyanın yoxlanması, mətnlərin müxtəlif şriftlərlə tərtibi, başlıqların hazırlanması, mətnin səhifələrə bölünməsi, mətnlərin lazımi formaya salınması, söz və ifadələrin əvəz olunması, şəkillərin mətnlərə əlavə edilməsi, mətnlərin çapı. Ümumiyyətlə, mətn redaktorlarına ən çox hansı proqramları misal göstərmək olar? Notepad, WordPad, Microsoft Word, WordPerfect, GWriter, MultiEdit və s. İndi isə biz elektron cədvəllər haqqında danışa bilərik. Elektron cədvəllər nədir?
Cədvəlin emalı üçün təyin olunub. Cədvəldə verilənlər, ədəd, simvol və sair düstur və düsturlar sətir və sütunun kəsişməsindəki xanalarda saxlanılır. Təbii ki, bu proqramlara daxildir Excel, Lotus 1, 2, 3, Quattro Pro və s. Grafik redaktorlar adından da göründüyü kimi grafiki sənədlərin emalı üçün nəzərdə tutulmuşdur. Yəni, bura grafiki sənədlər dedikdə şəkillər nəzərdə tutulur. Grafiki redaktorların 3 sinifi var. Burada. Deməli, 3 sinifi var. Raster redaktorlar, vektor redaktorlar və 3 ölçülü redaktorlar. Yəni, grafik redaktorlar haqqında əslində ayrıca bir mövzu kimi danışacağıq. Ona görə bu mövzunu gələcəyə saxlayaq. Bir də əlavə edim. Grafik redaktorlardan ən çox istifadə olunan Paint, Adobe Photoshop, Adobe Illustrator, Corel Draw və s. proqramlarını misal göstərmək olar. Nəşriyyat sistemləri mətn və grafiki redaktorların imkanlarını özündə birləşdirir. Bu sistemlər kitabların və qəzetlərin nəşrə hazırlanmasını avtomatlaşdırır. Təqdimat proqramları müxtəlif təqdimatlar, nümayişlər hazırlamaq üçün nəzərdə tutulmuşdur. Bu proqramlara PowerPoint, Movie Maker və s. göstərmək olar. Bir də qeyd edə bilərəm ki, mən həmin bu təqdimatımı sırf PowerPoint üzərində hazırlamışam. Tərcümə və lüğət proqramları. Əslində, bunlar tamam başqa-başqa bir proqramlardır. Mətnlərin və sözlərin tərcümə edilməsi üçün nəzərdə tutulmuşdur. Lüğət proqramları adından da göründüyü kimi lüğətdir. Yəni, burada hər hansı bir sözə görə biz tərcüməni tapırıq. Buna aiddir Polyglot, Oxford, Lingvo, Style və s. Tərcümə proqramları isə burada biz mətni özümüz yığaraq tərcümə edirik. Buna aiddir Dilmanc, Prompt və s. proqramlar. Müəssimat proqramları maliyyə hesabatlarının hazırlanması üçün nəzərdə tutulmuş proqramlardır. Bu proqramlara yəni müəssimat proqramlarına misal olaraq 1S, Smart, Uyum və s. proqramlarını göstərmək olar. Verilənlər bazasının idarə etmə sistemləri, yəni bunu qısaca VBS kimi də qeyd edə bilərik. İnformasiya təminatının kompüterdə təşkili və idarə edilməsi üçün nəzərdə tutulmuşdur. Verilənlər bazası diskdə saxlanılan, bir-biri ilə əlaqələndirilmiş və mərkəzləşdirilmiş idarə olunan fayllar məcmusudur. Verilənlər bazasının idarə olunması dedikdə verilənlərin bazaya daxil edilməsi, onların silinməsi, yenilənməsi və sorğulara görə verilənlərin axtarışı əməliyyatı başa düşülür. Buna aiddir MS Access, Oracle, Foxbase, FoxPro, Paradox, Progress, Clipper və s. İnteqrallaşdırılmış paketlər nədir? Müxtəlif funksiyaları yerinə yetirən proqram komponentlərini özündə birləşdirir. Müasir inteqrallaşdırılmış tətbiqi proqram paketlərinə mətn redaktoru, elektron cədvəl, grafiki redaktor, verilənlər bazasının idarə etmə sistemləri və s. daxildir. İnteqrallaşdırılmış paketlərə əlavə modullar kimi fayılların export-importu, kompilator, təqvim, proqramlaşdırma sistemləri də daxil edilir. Yəni, inteqrallaşdırılmış paketlərə Microsoft Office, Framework və s. aid misal göstərmək olar. Case texnologiyası mürəkkəb informasiya sistemlərinin yaradılmasında tətbiq olunur. Bura tətbiq sahəsinin analizi, verilənlər bazasının layihələndirilməsi, informasiya sistemlərinin istismarı daxildir. Müasir case texnologiyası banklar, maliyyə korporasiyaları və iri firmalar üçün informasiya sistemlərinin yaradılmasında müvəffəqiyyətlə istifadə olunur. Bir çox müasir proqram layihələri bu texnologiyanın köməyi ilə həyata keçirilir. İndi isə biz üsul yönümlü proqram təminatını bitirdiyimizə görə biz artıq universal tətbiqi proqram paketlərini bitirdik və indi isə biz üsul yönümlü riyazi iqtisadi məsələlərin həllini reallaşdıran üsul yönümlü tətbiqi proqram paketlərindən danışacağıq.
Bu paketlere aittir MATLAB, MATCAD, matematika programı, Maple, Simplex vs. Problem yönümlü tətbiqi proqram paketləri elə proqram məhsuluna deyilir ki, burada konkret sayının hər hansı bir məsələsinin həlli nəzərdə tutulmur. Tətbiqi proqram paketlərinin çox geniş sinfi problem yönümlüdür. Qlobal şəbəkələrin tətbiqi proqram paketlərinin əsas vəzifəsi istifadəçinin ərazilər üzrə paylanmış ümumi şəbəkə resurslarına verilənlər bazasına müraciəti, məlumatın ötürülməsini və s. rahat və etibarlı şəkildə təmin etməkdən ibarətdir. Belə proqramlara aiddir. Browserlər, təbii ki, biz bilmiriksə, biz bunun haqqında şəbəkə mövzusunda qeyd edəcəyik, internet və şəbəkə mövzusunda Internet Explorer, Opera, Firefox, Google Chrome kimi proqramları browserlara aid etmək olar. Electron Pod, bunları da həmçinin internet və şəbəkə mövzularında qeyd edə bilərik. Bura, misal üçün, Outlook proqramını göstərmək olar və s. İndi isə biz instrumental proqram paketi haqqında danışa bilərik. Instrumental proqramlar özü 3 yerə ayrılır. Proqramlaşdırma dilləri və sistemləri, proqramlaşdırmanın inteqrallaşdırılmış mühiti və proqram kompleksləri. İlk öncə biz, gəlin əvvəlcə instrumental proqramlar haqqında məlumat verək, yeni proqram təminatını yaratmaq üçün istifadə edilir. Proqramın kompüterə quraşdırılmasına installaşdırma deyilir. Proqramı kompüterə quraşdırmaq üçün proqramın setup.exe faylını icra etmək lazımdır. Yəni, diqqətlə baxsaq, hər hansı bir proqramı yükləmək istəyir, internetdən yükləyiriksə, onun setup'ı yüklənəcəkdir və bu setup vasitəsilə biz artıq proqramı işə salmağa başlayırıq. Proqramlaşdırma dilləri və sistemləri. Proqramlaşdırma sistemləri proqramlaşdırma dillərində işləməyi təmin edir. Buraya proqramlaşdırma dilləri həmin dillərdə proqramları kompüterə dilinə çevirən translatorlar daxildir. Kompüter dili vasitəsilə kompüterin başa düşdüyü kodlarla ifadə olunmuş əmrlərdən təşkil olunur. Bu halda proqram müəyyən əmrlər ardıcılığından ibarət olur. Bu əmrlər kifayət qədər sadə olub, verilənlər üzərində müəyyən əməliyyatları yerinə yetirir. Proqramlaşdırma dillərində yazılmış proqram, yəni buna deyirik biz ilkin proqram, sonradan kompüter dilinə çevrilir, sazlanır və icra olunur. İlkin proqramlardakı səhvlər aradan qaldırıldıqdan sonra yaranmış proqrama işçi və mütləq proqram deyilir. İlkin proqramı işçi proqrama çevirmək üçün translator adına xüsusi proqramdan istifadə edilir. Gəlin biz translator haqqında tanış olaq. Translatorun ümumiyyətlə, İki növü vardır. İki cür translator mövcuddur. Interpretator və compilator. Gəlin bunların hər biri ilə ayrı-ayrıqda tanış olaq. Üzr istəyirəm. Interpretator. Yəni, burada diqqətlə baxsaq, interpretator və compilator. Interpretator... Gəlin, ətraflı tanış olaq. Interpretator ilkin proqramın cümlələrini operatorları bir-bir təhlil edib kompüter dilinə çevirir və icra edir. Növbəti operatorun emalından sonra o birisinə keçir. Bu üsulla proqramın kompüter dilinə çevrilməsi və icrası ləng edir. Bu nə deməkdir? Təsəvvür edin ki, bir mətn tərcümə eləyəcəksiniz. Kompilator sanki bunu bütövlükdə çevirir. Interpretator isə sətir bəsətir çevirəcəkdir. Təbii ki, interpretatorda vaxt ləng gedəcək, yəni böyük bir vaxt aparacaq, amma daha keyfiyyətli bir məhsul əldə etmiş olacaq. Lakin kompilator bütövlükdə daha az vaxt ərzində tərcümə edəcəkdir. Amma burada biraz keyfiyyət translatora nisbətən keyfiyyətsiz olacaq, belə deyək. Proqramlaşdırma dilləri öz iki yerə ayrılır. Aşağı səviyyəli proqramlaşdırma dilləri, yüksək səviyyəli proqramlaşdırma dilləri. Aşağı səviyyəli dillər dedikdə maşın dilinə yaxın olan dillər nəzərdə tutulur. Burada proqram maşın dilində yazılır. Bunlara misal olaraq AutoCAD və Assembler göstərmək olar. Yüksək səviyyəli dillər isə insan dilinə yaxın olan
Yani yüksek seviyeli diller dedik de insan diline, insanın başa düştüğü dil deyək. Daha çox insanın başa düştüğü dil nəzərdə tutulur. Burada proqram insan dilində xüsusi komandalar şəklində yazılır. Yüksək səviyyəli dillərə misal olaraq C, C++, C Sharp, Java, Python, Algol, Fortran, Lisp, Cobol, Pascal, Visual Basic, Prolog və s. proqramlaşdırma dillərinə misal göstərmək olar. Həddən çox proqramlaşdırma dilləri mövcuddur. Bəzi yüksək səviyyəli proqramlaşdırma dilləri web proqramlar, yəni web saytlar yaratmaq üçün nəzərdə tutulmuşdur. Bu dillərə misal olaraq HTML, PHP, JavaScript və s. proqramlar göstərmək olar. Məsələn, alqoritmini kompüterdə təsvir etmək üçün UML texnologiyasından istifadə edilir. Proqramlaşdırmanın inteqrallaşdırılmış mühiti. Proqramlaşdırma mühiti proqram yazmaq üçün çox əlverişli mühit yaradır. Proqramlaşdırma mühiti ilə proqramlaşdırma dilini qarışdırmaq olmaz. Proqramlaşdırma mühiti özündə bir neçə komponenti birləşdirir və proqramçının işini xeyli asanlaşdırır. Məsələn, proqram yazan zaman bir düymə hazırlamaq lazımdır. Amma bu düyməni proqramlaşdırma dili ilə düzəltmək çox uzun məsələdir. Proqramlaşdırma mühitində isə istənilən tipli düymələr və digər komponentlər hazır verilmişdir. Proqramlaşdırma mühitində kitabxanalarda hazır verilir. Proqramlaşdırmanın inteqrallaşdırılmış mühitinə Delphi, Dev C++ və s. proqramlarını Visual Studio, NetBeans və s. proqramlar misal göstərmək olar. Bundan əlavə proqram kompleksləri haqqında danışa bilərik. Əsasən, informasiya sistemləri yaradılan zaman istifadə edilən proqramlardır. Mürəkkəb informasiya sistemlərinin yaradılmasında case texnologiyasından istifadə edilir. Sistem proqram təminatı, ümumiyyətlə proqram təminatı haqqında danışacağım bu qədər. Növbəti videolarda görüşənədək sağ olun. Hər kəsə uğurlar arzu edirəm.